Qarabağın ən strateji məntəqələrindən biri olan Xocalı Havalimanı da Azərbaycanın mərkəzi hakimiyyətinin nəzarətinə keçib. Artıq sosial mediada havalimanından düşmən və işğalçı Ermənistanın bayrağının sökülüb atılmasına göstərən videolar yayılıb. Həmin qısaca, amma mahiyyətcə tarixi böyük olan görüntüləri təqdim etməklə yanaşı, onu da bildiririk ki, bu strateji obyekt Azərbaycanın milli qəhrəmanı Əlif Hacıyevin adı ilə bağlıdır. Əlif Hacıyev Xocalı soyqırım günü 26 fevral 92-ci ildə ərində silah döyüşdə şəhid olarkən Xocalı təyyarə limanının komendantı vəzifəsini daşıyırdı. İşğal illərində bu hava limanı düşmən üçün Qarabağla İrəvan arasında hava koridoru olub. Paşinyan da daxil Ermənistanın bütün rəhbərləri bu hava limanından dəfələrlə istifadə edərək Azərbaycan torpaqlarına qanunsuz daxil olublar. Artıq oktyabrın 1-dən etibarən Xocalı şəhər və hava limanı Azərbaycanın mərkəzi hakimiyyətinin nəzarəti altındadır. Əlif Hacıyevin və onunla bərabər şəhid olan soydaşlarımızın ruhu şad olsun. Millətimizin və Türk dünyasının gözü aydın. Xocalı soyqırımının qisası alınmış sayılır. Ermənisiz Xocalı.